sponsorlar Tayqa Ticarət, Qaşq plov düyüləri, Hicaz quşuluq şirkəti. Sponsorlar Hacı Söhkət restoranı və Halal Dad ət və ət məhsulları təqdim edir. Ramazan ayında Allah haında, Ramazan ayında Allah haında. Salam əziz tamaşaçılar. Ramazan ayı söhbətlərinə davam edirik. Keçən verilişimizdə Qurani Kərim haqqında danışdıq. Bu gün isə Quranın nazil olduğu Qədir gecəsi haqqında danışacağıq. Ramazan ayında, Allah ayında. Gecələr içində ən əzəmətli, ən üstün gecə Qədir gecəsidir. Qədir qədər və qudret anlamını ifadə edir. Qədir gecəsində Allah insanların qədərini yazır, bir illi taleyini müəyyənləşdirir. Qəza və qədər mövzusu dinimizdə ən mürəkkəb mövzulardan biridir. Görəsən alın yazısı varmı? İnsanlar alın yazısına məhkum ediliblərmi? Biz Qurana müraciət etdikdə görürük ki, xeyr İnsana öncədən təyin edilmiş talə müəyyən olunmuyor. İnsan gələcəyini öz əməlləri ilə formalaşdırır. Amma Allah müqəddəratı insanın öz mənəvi durumuna uyğun şəkildə müəyyən edir. Yəni Allah bu qədərə təyin edir, amma bu müqəddəratın bu gələcəyin formalaşmasında bizim də rolumuz var. Bizim mənəvi vəziyyətimizin ettiğimiz amellərin gələcəyimizə təsiri var. Bu gecə qədir gecəsində Allahın qudreti zuhur edir. Çünki biz keçmişdə günah etməklə gələcəyimizə təsir göstəririk. Biz günah etməklə silsiləvi olaraq hadisələrin axarını öz yanımıza dəyişirik. Tövbe etdikdə isə Allah günahlarımızı bağışlamaqla bizim gələcək taleyimizi dəyişir. Hadisələrin istiqamətini dəyişir. Allahdan bağışlanmaq diləməklə insandan üzr istəmək arasında fərq var. Biz bəzən elə düşünürük ki, günah etməklə Allahın ürəyini sındırmışıq və üzr istəməklə o bizi bağışlayır. Amma biz düşünmürük ki, bizim etdiyimiz günahlar Allahın qəlbin sındırmaq deyil. Varlıq aləminin nizamına təsir göstərməkdir. Bizim etdiyimiz əməllər başımıza gələcək hadisələrə təsir göstərir. Və Allah bizi bağışlayır deyildikdə, deməli Allah bütün bu hadisələri yenidən fərqli istiqamətə yönəldir. Ona görə də Allahın bağışlaması pəkcə onun rəhmətinin yox, həm də qüdrətinin nişanəsidir. Yəni Allahın gücü çatır günahları bağışlamağa. Quranda belə bir sual ünvanlanır insanlara: "Günahları Allahdan başqa kim bağışlaya bilər?" Yəni yalnız Allah insanın günahlarını bağışlamaq iqtidarındadır. Və biz çalışmalıyıq Qədir gecəsində müqəddəratımıza müsbət məna da təsir göstərək. İnsan nə zaman öz həyatına təsir edə bilər? O zaman ki, tamamilə Allah'a güvənir. İnsan Qədir gecəsində keçmişdə etdiyi xətaları etiraf edir. İnsan qədir gezəsində həm də öz acizliyinə etiraf edir. Amma bu acizlik qüdrətə sığınmağın müqəddəmisidir. Yəni insan acizdir deyildikdə onu ümidsiz etmirik. Əksinə insan özündən ümidsiz olduqda qüdrətli olan Allah'a sığınır və ən qüdrətli bir varlığa çevrilir. İlahi mən sənsiz bacarmıram. Sən məni müəllimdən tut, mənə kömək elə ki, həyatımı uğurlu şəkildə davam etdirə bilim. İnsan Allah'a ümid bəsləyəndə qüdrət mənbəyinə bağlanır və özü də qüdrətli olur. Qədir gecəsi insanın qüdrət gecəsidir. İnsan Allahın eşqnaməsi olan Qur'anı qəbul edəcək qədər qüdrətlidir. İnsanın böyüklüyü, əzəməti bundadır ki, Qur'anı qəbul edə bilir. Qur'an da qeyd olunur ki: Biz bu Qur'anı dağlara nazil etsəydik, onları parça-parça olmuş görərdin. Yəni varlıq aləmində insandan başqa heç bir canlı və cansız Qur'anı qəbul etmək gücündə deyil. Bu potensial insana verilib. Ona görə də insan bu gecə ümidlənir. Öz səhvlərini, xətalarını görür, etiraf edir və Allaha sığınır. Duaların birində belə qeyd olunur. Elə ki günahlarıma baxıram, qorxu məni bürüyür. Elə ki günahlarıma baxıram, ümütsüzlük mənim qəlbimdə olur. Amma elə ki gözüm sənin sonsuz rəhmətinə sataşır, o zaman qəlbimdən qorxu gedir, qorxunun yerinə ümid alır. O zaman ümütsüzlüyüm ümidə çevrilir. İnsan öz əməllərinin təsirindən çəkinib, qüdrətli olan, rəhimli olan Allah'a sığınarsa, Allah onun həyatını öz öhdəsinə götürər. İnsan həyatını Allah'a tapşırmaqla, Allah'a sığınmaqla və Allah'ın razılığı üçün çalışmaqla büqəddəratını tam şəkildə Allahın istədiyi yöndə dəyişə bilər. Qədir gecəsi il ərzində bu mühüm hadisələr üçün verilən bir fürsətdir. Qədir gecəsi insanın bağışlanma fürsətidir. Bəli, bu fürsət bizim üçün hər gecə, hər gün, hər saat var, amma qədir gecəsi bu baxımdan fövqəladə böyük bir əhəmiyyətə malik olan bir gecədir. Qədir gecəsində bağışlanmayan artıq heç zaman bağışlanmaz. Bağışlanmaq üçün ümidlənmək lazımdır və insan ümidün nəticəsində taleyini dəyişə bilir. Bizim başımıza gələn hadisələr bizim gözləntilərimizlə əlaqəlidir. Biz Allahdan xeyir gözləntisində olarıqsa, başımıza gələn hadisələr də bizim xeyrimizə cərayan edəcək. Ramazan ayında, Allah ayında. Qurani-Kərimin Qədr surəsində Qədr gecəsinin ilahi bir sirr olduğu vurğulanır. Həqiqətən də əzəmətli gecədir. Quranın nazil olduğu gecə, müqəddəratın dəyişdiyi gecədir. Bu gecə dualar qəbul olunur, günahkarlar dəstə-dəstə Allah dərgahında əff edilir, mələklər nazil olur. Bu gecə göylərdə və yerdə, fövqəlada önəmli hadisələr baş verir. Bütün bunlar Qadr surəsində öz əksini tapıb. Lakin mühüm olan budur ki, Qadr gecəsi il dönümü deyil. O həmişə davam edən davamlı bir nazil olma prosesidir. Yəni qədə gecəsi canlı bir varlıq kimidir. Diri bir varlıq olaraq bizi əhatə edir. Biz bu gecə Allahla xüsusi həmsöhbət olmaq fürsəti qazanırıq. Çox rəhimli, mərhəmətli bir Allahın huzurunda dayanırıq. O Allah ki, hətta onu tanımayanlara, onu inkar edənlərə belə öz nemətlərini yağdırır. Bir gün Hz. Musa Allahla münacat etmək üçün Tur dağına yollanır. Yolda Allahı inkar edən kafir sayılan bir şəxslə görüşür. Həmin o şəxs Hz. Musaya rişxəndlə belə bir söz deyir. Deyir: "Get Allahına de ki, mən onu tanımıram, tanımaq belə istəmirəm. Nəmətlərini də istəmirəm. Allahlığını da qəbul etmirəm." Hz. Musa Allahla münacat üçün turdağına gedir, dualarını etdikdən sonra ayrılıb getmək istəyir. Allahdan nida gəlir ki: "Ey Mənim peyğəmbərim, mənim bəndəm sənə nə dedi? Onun bir sözü var idi, mənə çatdırmalıydın." Həzrəti Musa dedi: "Allahım, mən o sözləri sənin huzurunda deməyə həyə edirəm, utanıram." Allah nida edir: "Mənim peyğəmbərim, bəndəmin sözünü mənə çatdır." Həzrəti Musa utana utana deyir: "Allah, sənin bəndən dedi ki, mən səni tanımaq istəmirəm. Sənin allahlığını qəbul etmirəm. Nəmətlərini də istəmirəm." Allah cavab verir: "Ey Musa, mənim bəndəmə mənim salamımı çatdır." dedi ki, "O bəndəlikdən çıxsa da, mən allahlığımdan əl çəkməyəcəm. O nəmətlərimi istəməsə də, mən onu nəmətlərimlə əhatə edəcəm." Həzrət Musa tur dağından qayıtdıqda həmin o Allahı inkar edən şəxs yenə də onun qarşısına alır və deyir: "Nə oldu ey Musa, mənim sözümü Allahına çatdırdın?" Həzrət Musa ədəblə cavab verir: "Bəli, sözünü çatdırdım." Həmin şəxs soruşur: "Bəs Rəbbin nə dedi?" Həzrət Musa Allahın cavabını o şəxsə çatdırır. Deyir: "Mənim Rəbbim dedi ki, əvvəla sənə salam çatdırım. Salamı çatdırdıqdan sonra Rəbbim deyir ki, mən sənə nemətlərimi verməkdə davam edəcəm. Sən bəndəlikdən imtina etsən də, mən Allahlıqımdan əl çəkməyəcəm." Həzrət Musa danışdıqca həmin o şəxsin diş çökdüyünü görür. Həmin şəxs ağlaya-ağlaya deyir: "Ey Musa, nə gözəl Allahım var. Məni bu Allahla tanış elə Mən o Allah'a iman gətirmək istəyirəm. İndiyə qədər onu səhv tanımışam, tanımamışam, onu inkar etmişəm. Bu gündən mən də həmin Allah'a iman gətirmək istəyirəm. Bu gecə bu geniş rəhmətin təzahür olunduğu gecədir, günahların bağışlandığı və gələcəyin müəyyən edindiyi gecədir. Ramazan ayında, Allah ayında. Qadir gecəsi Dua gecəsi olduğundan ilk növbədə nə istəyəcəyimizi müəyyən etməliyik. Ürəyimizdən keçənləri dilimizə gətirməliyik. Qorxmadan, çəkinmədən xeyrimizin nədə olduğunu düşünək. Bizim üçün xeyirli olan şeyləri Allahdan istəyək. İstəklərimizlə dualarımız üst-üstə düşsün. Amma dua etməmişdən öncə Özümüzlə xəlvətdə danışaq və arzularımızı təftiş edək. Nə istəyirəm? Nəyə nail olmaq istəyirəm? Və həmin məqsədlər üçün ömrü, həyatı xərcləməyə dəyərmi? İnsan bir qədər düşündükdən sonra qədir gecəsində əlini Allahın dərçahına qaldırır. Bu gecə tövsiyə olunur Allahın adları əks olunduğu cövşən Kəbir duası oxunsun. Ey ondan üst çevirənə də yaxşılıq edən əffet. Ed. Ey istəməyənə də yaxşılıq edən əffet. Ed. Ey razı salan əffet. Ey minnətsiz əffedən əffet. Ey dağda çatan əffet. Necədə nöqsansızsan ilahi. Yoxdur bir tanrı səndən başqa. Dadıma yet, dadıma yet. Bu Cövşən Kəbir duasının kəlmələridir. İnsan bu kəlmələri sevərək, düşünərək, anlayaraq dilinə gətirərsə, Allahın qapısından əl boş qayıtması mümkünsüz olur. Qədir gecəsini başdan ayağa ibadətdə keçirmək vacib deyil, qədir gecəsinin bir hissəsini düşüncədə keçirməli. İnsan düşünməlidir, qəlbini oyatmalıdır. Qədir gecəsi biologiya mənada oyaq qalmaq deyil, əhyə gecəsidir əhya dirilmə mənasını ifadə edir. Qədir gecəsi birilmə fürsətidir. Ruhun dirilik əldə etmə fürsətidir. Yalnız gözün yumulmaması, gözün yuxuya getməməsi kifayət deyil. İnsan qəlb gözü ilə varlıq aləminə nəzər salmalı və Allahdan sözün həqiqi mənasında dirilik arz etməlidir. Namaz anında, Allah anında Bu məqamda qeyd etdiyim hədisi sizin üçün oxumaq istəyirəm. Peyğəmbərimiz bir gün Hz. Musa haqqında bir dastan danışdı səhabələrə. Dastanın bir hissəsində Allahın elçisi buyurdu: "Musa Allah'a dua etdi: "İlahi, sənə ən yaxın məqamı arzulayıram." Allah da cavab verdi: "Mənə yaxınlaşmaq Qədir gecəsində əhyə saxlayanlar üçündür. Həzrət Musa yenə dua etdi. İlahi, sənin rəhmətini arzulayıram. Allah cavab verdi. Mənim rəhmətim qədər gecəsində miskinlərlə mərhəbân olanlar üçündür. Musa yenə dua etdi. İlahi, Sirat körpüsündən keçmək üçün icazə istəyirəm. Allah cavab verdi. Bu icazə Qədər gecəsində sədaqə verənlər üçündür. Hazrat Musa dua etdi. İlahi, cənnət və onun nemətlərini istəyirəm. Allah cavab verdi. Bu Qədir gecəsində təsbih edənlər, Subhanallah zikrini deyənlər üçündür. Musa yenə dua etdi. İlahi, cəhənnəm atəşindən necat istəyirəm. Allah cavab verdi. Bu Qədir gecəsində bağışlanmaq istəyənlər üçündür. Musa bir daha dedi. İlahi, sənin razılılığına çatmaq istəyirəm. Allah buyurdu: "O kəslərdən razıyam ki, Qədr gecəsində namaz qılırlar, mənə ibadət edirlər." Həqiqətən də bu hədisdən məlum olur ki, Qədr gecəsi bütün xeyirlərin açarıdır. Xeyir arzusunda olan insanlar Qədr gecəsindən bəhrələnməli, Qədr gecəsini oyaq qalaraq Allahın dərqahına yönəlməlidirlər. بسم الله الرحمن الرحيم، اللهم ادخل على اهل القبور السرور، اللهم اغني كل فتيل، اللهم اشفي كل اللهم اكسو كل عيون، اللهم اقضي دينا كل مدين، اللهم فرج عن كل مكروب، اللهم رد اللهم فك كل أسير اللهم أصلح كل فاسد من أمور المسلمين اللهم اشف كل مريض اللهم رد فقرنا في اللهم خير سوء حالنا بحسن حالك اللهم اقضي عن الدين وأغننا من الألف إنك لا değil verahmet ya Erhamen Ramazzan ayında Allah ayında lavazan ayında Allah ayında baş sponsorlar Tayga Ticaret Şahplo düleri İjaz Quşuluq şirkəti sponsorlar Hacı Sokat restoranı və Halal Dad ət və ət məhsulları təqdim etdi.